Fransa Senatında Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair tövsiyə xarakterli qətnamə layihəsi qəbul olunsa da, Fransanın Xarici İşlər Nazirliyi bunun Fransa Respublikasının mövqeyi olmadığını deyir. Bu barədə Fransa Xarici İşlər Nazirliyi bəyanatda yayıb. Bəyanatda deyilir ki, Fransa Dağlıq Qarabağ Respublikasının, dırnaqarası Dağlıq Qarabağ Respublikasını tanımır. Qeyd edək ki, səs vermə öncəsi aparılan müzakirələr zamanı Xarici İşlər Nazirliyinin dövlət katibi Jean-Baptiste Lemoine hökumətin bu mövzuda tutduğu mövqeyi xatırladıb, amma buna baxmayaraq Senat səs çoxluğu ilə layihəni qəbul edib. Senatın qərarının hüquqi qüvvəyə malik olub-olmadığını Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə ilə müzakirə edəcək. Xoş gəlmişsiniz Çingiz müəllim. Xoş gördük. Çingiz müəllim, Fransa Senatının qərarı hansı hüquqi qüvvəyə malikdir? Məlum, əgər qətnamədən söhbət gedirsə, bu qətnamə heç bir hüquqi yəni qüvvəyə malik olan bir sənəd deyil. Fransa Senatı təbii ki, qanunverici orqandır və onun müəyyən qanunları qəbul etmək, beynəlxalq sazişləri təsdiq etməklə bağlı qəbul etdiyi hər bir qərar məcburi xarakterlidir. Amma Fransa Konstitusiyasının 34-cü maddəsinə uyğun olaraq Fransa Senatı hər hansı bir qətnaməni səs çoxluğu ilə qəbul edə bilər. Və burada bir məqam da var ki, elə bu qətnamədən birinci bəndində də bu salınıb ki, 34-cü maddəyə uyğun olaraq. Orada 34-cü maddədə göstərilir ki, Fransa hökuməti bu qətnamənin qəbulu ilə bağlı səs verməyə müdaxilə edə bilməz və onu gündəlikdən çıxarda bilməz. Belə olan halda, yəni bu qanunverici orqanın qanunlarla və beynəlxalq sazişlərlə bağlı qəbul etdiyi qərarlar imperativ, məcburi xarakteri daşısa da, belə qətnamələrin qəbul olunması heç bir hüquqi əsası yoxdur və məcburi xarakter deyil, tövsiyə xarakterlidir. Və siz bilirsiniz ki, hər bir dövlətin siyasətini Milli Məclis deyil, onun yəni hökuməti və prezidenti müəyyənləşdirir və bu baxımdan da bu cür qətnamələr qəbul olunsa da belə, ölkənin rəsmi strukturları bu məsələ ilə bağlı rəsmi mövqelərini bildirənə qədər təbii ki, dövlətlər arasında müəyyən bir gərginlik yaşanır və biz də Fransa hökumətindən bu cür açıqlamaları gözləyirik və haqlı olaraq qeyd etdiniz ki, dünən, yəni ayın 26-sında, baxmayaraq ki, ayın 25-ci günü parlamentdə Fransa Xarici İşlər Nazirliyinin dövlət katibi çıxış eləyərək qətnamənin qəbul olunmasının yol verilməzliyini bildirsə də, Senat belə bir qərar qəbul etdi. Amma dünən Xarici İşlər Nazirliyi ayın 26-sında həm də dövlət katibinə istinadən, onun oradakı mövqeyinə istinadən ayrıcə bir açıqlama ilə çıxış etdi ki, Fransa bir tərəfli qaydada özünü müstəqil elan etmiş Dağlıq Qarabağ Respublikasını tanımır. Bu, olduqca vacib bir ifadə idi və eyni zamanda bu cür qətnamələr Fransanın ATT-in Minsk qrupundakı missiyasına, birtərəflik missiyasına xələl gətirir. Yəni, bu artıq rəsmi açıqlama var. O baxımdan deyə bilərik ki, Fransa Senatının qəbul etdiyi bu qətnamə boş, mənasız, riyakar, saxta bir sənəddir və onun heç bir hüquq əsası yoxdur. Çingiz müəllim, Senatın üzvlərinin əksəriyyəti Azərbaycan, Ermənistan və hətta münaqişə haqqında xəbərsizdirlər. Yəni, bu Senatın iclası gedən zaman da biz onu gördük. Yalnız mobil telefonlardan oynayırlar. Bəli, onlar hətta münaqişənin davam elədiyini düşünürlər, amma halbuki münaqişə tərəfləri arasında artıq bəyanat da imzalanıb. Belə olan təqdirdə, bax, bu Senatın hər hansı bir qərar çıxarması nə dərəcədə doğrudur? Əslində, Senat bu qərarı qəbul etməklə Fransanın və Senatın tarixdə imicinə çox böyük bir zərbə vurdu. Bu bir. İkincisi, Fransa Senatı belə qətnaməni qəbul etməklə beynəlxalq hüquqa hörmətsizliyini ifadə etmiş oldu və heç bir məntiqə uyğun olmayan, qanuna uyğun olmayan, beynəlxalq hüquq normalarına uyğun olmayan bir qətnamədir. O, Senatdakı debatlar zamanı da çıxış eləyən 12 nəfər senatorun böyük əksəriyyəti Ermənistan Ermənistan millətinə xas olan Fransa vətəndaşlarının yaşadığı ərazilərdən seçilmiş senatorlardır. Bunlar daha çox beynəlxalq hüquqdan daha çox gələcəkdə o seçicilərinin, ermənilərin səsinin qazanması üçün bu cür cılız, yaramaz bir addım attılar və özlərini ifşa edən bir addım attılar və beynəlxalq hüquqda mən elə hesab edirəm, ən böyük ləkələrdən biri olacaq. Çünki biz bu Senatın qəbul etdiyi qətnamənin bəndlərinə baxırıq, bütün bəndlər başdan ayağa yalandır. Hətta ermənilərin etdiklərini belə Azərbaycanın adına yazmaqla onu qətnaməyə salıblar. Və bu baxımdan orada çıxış edənlərin 12 nəfər çıxış edib, onların böyük əksəriyyəti məhz ermənilərin məskunlaşdığı Fransadakı ərazilərdən seçilmiş millət senatorlardır. Və
bir maraqlı məsələ də var ki, onlar əslində sülh istəyirlər. Sülhə xidmət edən bir qətnamə qəbul edir. Amma senatorlardan biri Stefan Ravye çıxışında nə deyir? Deyir ki, Fransada olan erməni gənclər Dağlıq Qarabağa gedib döyüşmək istəyirlər. Və hökumət də, qeyri-hökumət təşkilatları da onlara şərait yaratmalıdır. Və belə olan halda bu Stefan Ravye'nin bu çıxışı nəyə xidmət edir? Bu müharibəyə yeni od alovun yaranmasına xidmət edir. Və bu onu göstərir ki, bunlar daha çox, bax bu cür cılız çıxışları ilə, ifadələri ilə oradakı ermənilərin daha çox sevgisini qazanmaq niyyətindədirlər. Amma axı hər şeydən uca beynəlxalq hüquq normaları var və Fransa özünü dünyada hüquq və insan hüquq və azadlıqlarına hörmət edən bir dövlət kimi güya təbliğ edirlər. Amma təbii ki, Fransanın tarixinə baxsaq, onlar müstəmləkəçi, daha çox insan qıran, milyonlarla insanı məhv edən müstəmləkə siyasını həyata keçirən dövlətlərdən biri olublar. Amma çox təəssüf ki, belə bir qərarı qəbul etdilər və qərarda da, qərarın çıxışı zamanı da bunun yəni şərhinə belə də yönələn fikirlər bildirilir. Və yaxud da əleyhinə çıxış etmək istəyən senatorlara imkan yaradılmır. Çingiz müəllim, Fransa Xarici İşlər Nazirliyi Fransa Respublikasının mövqeyini açıqladı və onlar dırnaqarası Dağlıq Qarabağ Respublikasını Fransa Respublikası olaraq tanımadığını dilə gətirdilər. Belə olan təqdirdə senatın mövqeyi əgər tövsiyə xarakteri daşıyırsa, senatın qəbul etdiyi qətnamələr tövsiyə xarakteri daşıyırsa və bunun mövqeyi vacib hesab olunmursa, onda bu qurumu necə ciddi qurum kimi qəbul eləmək olar və ümumiyyətlə, senatın Fransada mövqeyi və təsir imkanları nədən ibarətdir? Yox, qurum ciddi qurumdur. Bu seçkili orqandır və hakimiyyətin bir qoludur və qanunverici orqandır və təbii ki, onların çox ciddi işləri var. Amma onların, yəni bu senatın funksiyalarından biri də müəyyən qətnamələrin qəbulu ilə bağlıdır. Mən bayaq qeyd etdim ki, bu konstitusiya ilə senata verilmiş hüquqdur. Fransa konstitusiyasının 34/1 maddəsində bu hüquq onlara verilib. Amma bu cür qətnamələr hüquqi sənət olmadığına görə məcburi xarakteri daşıya bilməz. Çünki o hüquqi sənət deyil. O senatorların fikridir. Senatorların fikri hakimiyyətə bir tövsiyə edir ki, bax bu məsələlərə qayıdın, bu məsələləri üstündə işləyin. Amma o demək deyil ki, hökumət onu mütləq icra edəcək. Və bəzi hallarda olur. Belə şeylər olur ki, hökumətdən üst-üstə düşür. Və ona görə də mən dünən də, bugün də televiziyadakı çıxışlarımda qeyd edirəm ki, Fransanın rəsmi strukturları bu məsələyə münasibət bildirməli. Və dünən axşam artıq Fransa Xarici İşlər Nazirliyi bildirdi. Və elə hesab edirəm ki, Fransa prezidenti də buna münasibət bildirməli. Düzdür, o bir neçə gün əvvəl Ermənistana humanitar yardım toplanma kampaniyası olan bir məkana gələrək, orada Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini və suveren yəni Azərbaycan torpaqları olduğunu qeyd edib. Amma senatdan sonra da bunun bir cür, bu cür yanaşması vacibdir və mümkündür. Çünki Macron çox çalışır ki, ATƏT-in Minsk qrupunun vasitəçiliyini reallaşdırsın. Və elə bu qətnamədə də bəzi məqamlarda bu missiyalar var, amma Macron yeri gəlmişdən qeyd edeyim ki, artıq dərk etməlidir ki, onların bu cür, həm də 44 günlük müharibə zamanı erməninin yanında olması, qızışdırıcı fikirlər. Macronun bir cümləsini qeyd edeyim, Avropa İttifaqının oktyabrın 1-dəki iclasında foyada jurnalistlərə verdiyi bir müsahibə vardı. Orada qeyd edir ki, Azərbaycanın Dağlıq Qarabağa hücumuna heç cür bəraət yoxdur. Yəni, bu cür yanaşmalardan sonra təbii ki, onlar öz reputasiyasını artıq itirdilər ATƏT-in Minsk qrupunda. Və ATƏT-in Minsk qrupu hazırki vəziyyətdə, mən bayaq da qeyd etdim, telekanalların birində, deməli, koronavirusa yoluxmuş COVID xəstəsinə bənziyir. ATƏT-in Minsk qrupu və reanimasiyadadır. Və biz də çalışırıq ki, onun iynə dərmanı vaxtında çatdırılmasın, tamamilə məhv olsun, geçsin. Niyə? Çünki artıq bizim bölgədəki məsələləri tənzimləyə biləcək figuralar ortadadır. Bu, Rusiya və Türkiyə dövlətləridir, eyni zamanda Azərbaycan və Ermənistan. Yəni, bu iki-iki formatda bu məsələ öz həllini tapacaq. Belə hesab edirəm ki, ayın 10-undakı məlum sülh bəyanatının tələbləri artıq icra olunur. İnşallah, ayın 1-də də Laçının Azərbaycan təhvil verilməsi ilə biz Azərbaycan sərhədlərinin bərpasını təmin edəcəyik və ondan sonra qalan mülki əhalinin necə və hansı formada yaşaması üzərində düşünüləcək. Yeri gəlmişdən qeyd edəyim ki, o mülki əhali Ermənistan millətindən olan əhali Dağlıq Qarabağ ərazisində, artıq Dağlıq Qarabağ da yoxdur, Qarabağ ərazisində yaşaya bilərlər ki, onlar Azərbaycan vətəndaşlığını qəbul etsinlər, Azərbaycan qanunlarına hörmət etsinlər və Azərbaycan konstitusiyasının hər bir vətəndaşa verdiyi hüquq və azadlıq
yaratdıqlardan bəhrələnsinlər. Və bir də yeri gəlmişdən deyim, sonradan məskunlaşmış, yəni 95-ci ildə, 2000-ci ildə ora gəlib, orada məskunlaşan adamlar Azərbaycan dövlətinin ərazisinə qanunsuz gəlmiş vətəndaşlardır. Biz 90-cı illərin əvvəllərində o bölgədə yaşamış, onların ailə üzvlərini və ondan sonra gələn nəsli qəbul edə bilərik. Amma sonradan yəni sayı artırmaq üçün ora göndərilmiş mülki əhalinin orada yaşaması məsələsi hələ o hansısa bir formada mənə gəlir ki, yenidən baxılmalıdır və bu məsələyə qiymət verilməlidir. Çingiz Məmməyə yeri gəlmişkən, ATƏT-in Minsk qrupunun həmsədrlərindən biridir Fransa. Və bu Fransanın mandatının ləğv edilməsi məsələsi müzakirə mövzusu ola bilərmi? Bəli, dünən Azərbaycan Respublikasının Milli Məclisi haqlı olaraq belə bir yəni bəyanatla çıxış etdilər və o bəyanatın son qərarın son 3-cü hissəsi, 3 hissəsi daha maraqlıdır. Elə o sonluqda yəni Azərbaycan dövlətinə, hökumətinə təklif eləyirlər ki, ATƏT-in Minsk qrupunun dan Fransanın həmsədrliyinin ləğvi ilə bağlı ATƏT-ə müraciət olunsun və eyni zamanda Azərbaycan-Fransa siyasi münasibətlərinə yenidən baxılsın və Azərbaycan-Fransa iqtisadi münasibətlər yenidən təhlil olunsun. Siz bilirsiniz ki, Fransa 30-dan çox şirkəti Azərbaycan dövlətindədir. 2,4 milyard vəsait qoyulub bundan bağlı və bizim ticarət dövriyyəmiz 1,1 milyarda yaxındır. Və belə olan halda və eyni zamanda Azərbaycanın təbii qazından, neftindən bəhrələnir Fransa və belə bir olan halda bir növ bizdən asılı olduqları halda, bizim ölkəmizdə iş qurduqları halda, həm də özləri qazandıqları halda bu cür riyakar, saxta, mənfur, nə deyim, hüquqa zidd olan, beynəlxalq hüquqa zidd olan, iftira dolu bir qətnamənin qəbul olunması, mən elə hesab edirəm ki, həm də Fransa dövlətinin özünün imzinə çox böyük zərbədir, nəinki elə senatın. Təbii ki, senat tarixində bir qara hərflərdən bunu yazacaq və yazdı artıq. Amma Fransa dövlətinin də, yəni burada məsuliyyəti var. Fransa, Paris Şurasının Anna Hidalgo'nun rəhbərliyi ilə, bu tanıma ilə bağlı bir təşəbbüsü ortaya atılanda biz baxdıq ki, 163 nəfər Fransa, Paris Şurasının üzvlərinin böyük əksəriyyəti Macronun İrəli Fransa partiyasının nümayəndələridir. Necə ola bilər ki, sən partiya nümayəndələrin bir cür addım atır, sən bir cür ifadə işlədirsən, bir cür bəyanat verirsən, sonra senatın bir cür qəbul edir, qərar qəbul edir. Deməli, Fransa Azərbaycana münasibətdə və Türkiyəyə münasibətdə heç vaxt səmimi ola bilməz. O baxımdan ATƏT-in Minsk qrupunun, yəni yenidən Fransanın nümayəndəliyinin iştirakı ilə hər hansı bir məsələlərdə, hətta belə sülh məramlı məsələlərdə də iştirakı bir mənalı olaraq Erməniyə xidmət edən, yəni məqamlarla özünü göstərəcək. O baxımdan yəni biz ATƏT-in Minsk qrupunda Fransanın olmasını arzu etmirik. Bununla bağlı da yəqin ki, artıq məsələ qaldırılacaq. Çingiz müəllim, qətnamənin bəndlərinə toxunaq və orada Türkiyənin adı çoxallanır. Haqlısınız. Əvvəla bilirsiniz ki, Fransa ilə Türkiyə arasında çox ciddi böyük narazılıqlar var. Birincisi, Fransada İslamın təhqir olunması ilə bağlı və İslamı atılan böhranla bağlı Türkiyə prezidenti cənab Rəcəb Tayyip Ərdoğanın Fransaya çox ciddi bir təpkisi oldu. Sonra yaxın şərqdə Fransanın, yəni Türkiyənin yeraltı qazıntılar zamanı Fransanın ora müdaxiləsinə Türkiyə çox ciddi cavab verdi və onu yerində oturdurdu ki, müdaxilə etsən cavabı alacaqsan. Yunanıstanın yanında idilər və nəzərə alsaq ki, Yunanıstan da elə Fransa kimi ermənipərəst bir dövlətdir. Və ona görə də senatın qətnaməsində 20 bənddən ibarət olan qətnamənin 5 bəndi Türkiyəyə həsr olunub. Biri isə şəxsən Rəcəb Tayyip Ərdoğana. İcazə versəyiniz, bax o bəndi oxuyardım. Görün nə yazır. 6-cı bənddə yazır ki, Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanın son illərdə Fransa, Avropa və digər ölkələrə qarşı təxribatlar, hədə qorxularını nəzərə alır. Belə çıxır ki, Rəcəb Tayyip Ərdoğan bu ölkələrə ancaq hədə qorxu gəlməkdən məsuldur. Amma hörmətli Rəcəb Tayyip Ərdoğan yalnız Türkiyəyə qarşı hansısa bir təhdidlər olduğu halda, onu gördüyü halda xəbərdarlıq eləyir ki, otur yerində. Çünki Suriyaya Fransa başını soxa bilmədi, İraqa soxa bilmədi, Şərqi Aralıq dənizinə soxa bilmədi və indi də Cənubu Qafqaza soxa bilmədi. Və nifrət təkcə Türkiyə deyil, onun başçısı Rəcəb Tayyip Ərdoğanadır və Rəcəb Tayyip Ərdoğan da Allah qorusun, o həmişə haqqın yanında olub və olmaqda da davam edir. Digər bir bənddə Türkiyənin Azərbaycana göstərdiyi hərbi dəstək və eyni zamanda Türkiyənin Suriyada gətirdiyi cihadçıların burada olması qeyd olunur. Cənab Prezident dəfələrdən dedi ki, bir dənə cihadçını göstərin və biz deyirik, Türkiyə Azərbaycanın yanındadır, mənəvi dəstək göstərib, amma hər əsr hərbi dəstəkdən söhbət getməyib və gedə də bilməz. Əgər varsa, göstərin, nümayiş etdirin. Başqa bir, deməli, yerdə Türkiyənin yürütdüyü ekspansiyonat siyasət və Fransa üçün qeyri-sabitlik ümumilikdə Avropanın təhlükəsinə təhdid olduğunu nəzərə alaq. Görün, bunlar Avropanı Türkiyənin üzərinə qaldırmaq istəyirlər.
Fransa'ya güya ki Fransa'da gayri siyasi sabitliği yaradır. Fransa'nın bu Türkiye'nin ekspansiyona siyaseti ve bütün Avropanı təhdid edir. Yəni Avropanı Türkiyəyə qarşı qoymaq üçün bu cür çirkin bəndləri bura salıblar. Başqa bir bənddə də deməli burada qeyd olunur ki, Türk hökuməti ilə deməli muzların dəstəyi ilə təcavüz etdiyi əraziləri güya biz öz ərazilərimizi təcavüz etmişik və Azərbaycan işğal edilmiş ərazilərdən geri çıxarılmalıdır Azərbaycan ordusu. Bunların axmaq başlarına yəni belə gəlib ki, güya bu senatın qərarı ilə biz bugün Ağdamdan, Kəlbəcərdən, Qubadlıdan, Zəngilandan Füzuli imtina edib və geri qayıtmalıyıq. 94-cü il. Bəli, siz haqlı vurulmuşsunuz. Orada bir bənd də var ki, qeyd olunur ki, 1994-cü il vəziyyətinə qayıtmalıdırlar və bundan sonra sülh məramlı qüvvələrin iştirakı ilə bu proses tənzimlənməlidir. Sülh məramlı qüvvələr dedikdə artıq Rusiyanı qəbul etmirlər. Yəni bir neçə dövlət, ATƏT-in Minsk qrupu üzv dövlətləri də burada ola bilər. Yəni Fransa da görünür Dağlıq Qarabağa gəlmək arzusunda idi və bu arzunu Rusiyaların gözündə qoydu. Və siz biləsiniz, Senatın bu qərarı təkcə Türkiyəyə və Azərbaycana qarşı, həm də Rusiyaya qarşı. Onlar Rusiyanın buradakı vasitəçilik missiyasını qəbul edə bilmir və Türkiyə, Rusiya artıq hər iki dövlət, həm Amerikanı, həm Fransanı bu oyundan kənarda qoydu. Və haqlı olaraq bayaq da qeyd etdim. Bu format artıq özünü doğruldur, doğrultmaq istiqamətində gedir. Türkiyə, Rusiya, Azərbaycan, Ermənistan. Bu məsələni həll edəcəklər. Çingiz, mən çox qısa cavab istəyirəm. Bayaq qeyd elədiniz, Fransanın erməni təəssübkeşliyinin səbəbləri nədir? Bayaq qeyd elədiniz, seçkidə uğur qazanmaq bu birinci. Digər səbəblər. Bilirsiniz, Fransada 500 mindən yuxarı erməni yaşayır. Və nəzərə alsaq ki, ermənilərin də siyasi kampaniyalarda aktiv rolunu erməni senatorları həmişə görürlər. Yəni onlar təkcə özləri deyil, onların sahib olduğu şirkətlər, ticarət obyektləri, rəhbərliyi etdiyi qurumların əməkdaşlarını da seçkiyə gətirirlər. Bax, bu baxımdan Fransada, yəni dünyada ən çox erməninin yaşadığı ölkələrdən biridir və Fransada həmişə erməni təəssüb keçdiyi olacaq. Çünki siyasi proseslərdə aktivdirlər. Mən bayaq qeyd elədim Fransa Paris meriyasını. Paris meriyasında Anna Hidalgo'nun mavini Anuş Toronyandır. Bu xanım 28 yaşı var və artıq bu pillələrdə irəliyə gedir. Onun atası isə Fransa Ermənilər Təşkilatının rəhbəri Toronyandır. Yəni, bunlar bağlıdırlar bir-birinə. Ona görə də Fransa istəsə də, istəməsə də həmişə Ermənistanın yanında olacaqdır. Bu bir. İkincisi, Fransada türkçülüyə və islamofobiya o qədər güclüdür və türkçülüyə bir nifrət var və biz də təbii ki, Azəri-Türki olaraq bizə də o nifrətdən pay hissi düşür və onların özlərinə qayıtsın o nifrətlər və belə hesab edirəm ki, Fransa Ermənistan-Azərbaycan münasibətlərində heç vaxt səmimi ola bilməz. Fransa Türkiyəyə və Türk millətinə qarşı heç vaxt səmimi ola bilməz və İslam'a qarşı heç vaxt səmimi ola bilməz. Ona görə də biz Fransanın bu prosesdə hər hansı bir rolunu qəti şəkildə rədd edirik və bir daha onların bu prosesə qovuşmasına imkan verməməliyik. Çünki 30 ildir bizim aldadılmamızın arxasında məhz elə birinci növbədə Fransa durur. Yəni ATƏT-in Minsk qrupunun hamısının məsuliyyəti var, amma Fransa daha öndə olaraq bu proseslərdə daha aktiv iştirak elədi. Cəhbə bölgələrindəki o istehkamların yaradılmasını da Fransa mütəxəssisləri eləyiblər. Təşəkkür edirəm sizə, Çingiz mənim. Çox sağ olun. Qonağımız Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri Çingiz Qənizadə idi. Biz Fransa Senatının qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qəbul etdiyi tövsiyə xarakterli qətnamə layihəsini və onun hüquqi əhəmiyyətini müzakirə edirdik. Görüşənədək.